Təşəkkürlər, hamılar və cənablar. Əziz qonaqlarımız üçün hamımızı burada görməyimizə əslində çox şadıq. Bax, deyəcəksiniz, stand-up, bəziləri bilir, bəziləri bilmir. Stand-up nədir? Nədir stand-up? Bax, biz dünənləri bura dekorasiyanı gətirəndə çox maraqlı bir hadisə baş verdi. Bir yaşlı xanım mənə yaxınlaşıb deyir ki, oğlum, bu nədir, bax, gətirirsiniz bura? Deyirəm, xala, bilirsən, bu bir stand-up-dır, bu bir yumurdur. İnsanlar çıxırlar orada, cəmatı güldürürlər tək bir formada, auditoriyayla işləyirlər. Xala, baxır mənə yazıq-yazıq, deyir, zamanın gözü kör olsun. Gör, cavanlar necə var, elək bir. Stand-up-a bu cür baxırlar. Və mən istəyirəm, ilk stand-upçımızı bura dəvət edirəm. Təbii ki, sizin alqışlarınız sədası altında qarşılayın Səbuhi. Şəhriyar. Yox. Mən... Tak, sağ ol. İki dənə sual verəcəm, amma səmimi cavab verirəm. Türk dilində başa düşən insanlar əlini qaldırsın. İnanmıram kimsə qaldır. Türk dilində, amma səmimi, Türk dilində başa düşən. Yox. Hamı demək olar ki, hamı Türk dilində başa düşür. Doğuş adlı müğənnini tanıyanlar da əlini qaldırsın. Çox xahiş edirəm, səmimi. Hamı. Mən nə Türk dilində başa düşürəm, nə doğuşu tanıyıram. İndi situasiyanı danışım. Mənim bir dostum var. Mənə dedi ki, gəl prodüserlik elə. Dedim, yaxşı. Dedi, doğuşla aran nətərdir? Dedim, həmən də məzələdən başqa iş yoxdur. Dedi, sabah doğuş gəlir, get qarşıla. Səhər 9:00 raddomun qabağındayım. Qardaş, pəncərən, nənə, hə, doğuş var, bir, 6 dənə. Yox, bir dənə, mən bir dənə doğuş lazımdır. Dostum zəng elədi. Haradasan, deyirəm, raddomun qabağını, deyir, ay xəstə. Doğuş aeroportdadır, samolyotla gəlir. Adboy verdi, fikirləşdim, bəlkə yeni ekstrem doğuş növüdür. Samolyotda. Qardaş, nəsə gəldim aeroporta, gördüm camahat yığılıb. Kim özünü doğuruyor, kim yanındakını doğuruyor. Doğuş deyib qışqırırlar. Dedim, bu publika qarşısında da olmaz da bu. Biraz aralda nə yandım? Dedim, Allah kömək olsun hər kim idisə. Nəsə bir 10 dəqiqə keçdi, bir yarım saat keçdi, görün bir nəfər dürtür böyrümü. Sələmin əleykum, bən Doğuş. Sən ölüb itənlərinin görü. Mən onsuz da səbiyyəm, ged işinlə məşğul ol. Biraz aralaşdım, yenə çiğnimlə vurur. Abi, vallahi billahi, bən Doğuş. Mamaça sabuş, sonra. Qardaş mənə şəkilimi görsədir bən. Bu sən misin? Deyirəm ki, hə, mənəm. Abi, bən də Doğuş. Dostumu yığmışam ki, hə, bu Doğuş nə, nətər yanı müğənnidir. Hə, bunun adı Doğuşdur. Yaxşı, oldu, adı boy vermişəm, qardaşa ürəyim ağrıyır. Dostum da dedi ki, bu indi prodüsersən da sən, sən bunu şəhərdə gəzdir. Bir dənə 011-im var, 64-cü ildir, nə olar? Gəldim, qapını açdım, dedim, Doğuş, buyur, otur. Belə, aa, abi, araba ya. Deyirəmə, haraba döy, 011-dir, biraz sürüyü var. Abi, vallahi bu araba. Nə deyim, qonaqdır, vurmaq olmur. Əsəbimdən mindirdim bunu avtobusa. Gedirik avtobusda. Bir qız gördü Doğuşu. Ay Allah, ay mama Doğuş, ay mama Doğuş qız özündən getdi. Mən baxıram, bu kimdir ki bu belə? Doğuş qıza baxır. Abi, bayıldı ya. Deyirəm, bir dəqiqə dayan. Abi, vallahi bayıldı ya, bayıldı o Əzbəyovdu, bir dəqiqə gözdə çatanda deyəcəm. Şoför də əsəbidir, mənim kimi deyəsəm başa düşün belə, nə da, harada da, bayıldı. Biraz getdik, indi düşmə vaxtıdır. Qabaqda bir yeçə qardaş dur belə, abi, izin verir misin inək? Qardaş söndü belə, nə dedin ha? Hələ arsız-arsız təkrar eləyir. İzin verir misin inək? Qardaş, inək yox. Amma bizə bir öküz görsətdi orada. Matadorluq eləyib bir təhər çıxdıq. Qardaş, yolla gedirik. Qazon var, qazon. Orada normaldır bu şey, Şəhriyar. Qazonda uzanırlar. Uzanıb qazonda. Xanımlar keçir, ora-bura qayıtdı mənə ki,
Abi vallahi bayanlar çok güzel. Deyirəm, hə, sən hələ bu yanları, o yanları görməyibsən. Hə, qadınlıymış. Hə, siz də bilirsiniz, görürsünüz. Deməli, uzanmış bir polis gördü bizi. Qazonda şeylərini özümüzsü. Qayıtı bellədi. Ha, bura gəlin görüm. Belir, bu kim ya? Deyirəm, hə, kimya yox. Təlim tərbiyə müəllimidir. İndi dur get cavabını ver. A, jandarma mı? Deyirəm, jandarma yox, Jean-Claude Van Darmadır, gəlir. Reis gəldi, adam usta Allah var. Məşq eləyəndə siniyə gedir, prosa qardaş yəqin tərs məşq eləyibdir. Qardaş qarın sinədən qabaq gəldi, yaxınlaşdı. E, bir qalxın görüm qazondan. Məsə, durduq, salam reis, salam reis. Kimdən, davay? Mənim adım Səbuhi, bu da Doğur. Bir, bir də qalqızının ortasından bir yumruq qoyacam səni. Reis, Allah haqqı zarafat eləmirəm. Mən adım Səbuh, bunda adı Doğur. E, o mən şübhəli gəlir, o göy göz gədə. Nə işə baxır o burada? Tak. Doğur, nə işə baxsam? Bir dənə, deyir, mən deyim. Ben şərq oxuyorum. Hə, üzr istəyir. Reis, şarf toxuyur. Abi, yox ya, sən beni hiç anlamadın ya, abi. Müzik, müzik. Hə, üzr istəyir. Reis, mahnı oxuyur. Eləmi? E, bir bizi bir feyziyə beləsin görüm. Doğur, davay. Şimdi, mənim işim deyil, sənin işindir, oxu. Şurada, sən şurdan, sən Bayat Şirazdan, sənə bir şey oxu. Uzun sözün qısası bizi oxudu, oynatdı, yola saldı. Gedirik özümüzsün. Hava üstü, hər şey yaxşı, Doğuş bir dənə söz dedi. Abi, vallahi sıcaq. 20 qəpi vermişəm, M hərfidir, get. Bilmir niyə gedir, zorla salmışam ora. Qapını bağlamışam, 3 dəqiqə keçdi, səs gəlir. Xanımın ürəyi gedib ki, nə olur? 3 dəqiqə keçdi, səs gəlir. Hadi lütfən buraya gəl! Hə, lütfənim hara gəlib, yekə kişisən, cəmaat baxır. Lütfən! Hə, onlar başqa cür gəlin. Başa düşmürəm, niyə gülürsünüz? Mən başa düşmürəm, axı o nə deyir? Əsəbimdən qardaşlar, bilmirəm nə edirəm. Nəsə bunu götürdüm, gətirdim bizim o olan ofisə. Ofisdən içəri girdim. Dostum qayıt ki, ooo, Doğuş, xoş bulduq. Dedim, xoş bulduq, yox, qaşqaldaqdır bu. Dedə, nəsə bununla caladım, dedi, sabur, hara geçsən, pulu verim, sabah deyir, Mustafa Sandal gəlir. Dedim, hə, qardaş, mənə bəs eləyirəm, mən başa düşmədim bu dili. Sağ olun, eksklüziv olaraq, stand-up üçün Səbuhi Bayramov, sağ olun. Sən beni anladın mı? Növbəti stand-up-ımızı bura dəvət edirəm. Nofəl Şahlaroğlu. Bu boyda boy olar. Salam Ünəkçi. Hacı, mənim adım yaddan çıxa bilər. Əsas odur ki, mənim gördüyüm yadımdan çıxır. Qardaş, mən söz xəstəsiyəm. Və dünənləri Nərimanov metrosunun qabağında yazı görmüşəm. Qadın dəlləyi. Mənim başım çıxmır, orada nə kəsirlər? Bura zibil atanın balası ölsün. Körpən nə günahı var? Ata, zibil atma, öləcəksən. Hə, nə darsın, kim ölüm? Sigaret çəkmək ciddi qadağandır. Reis, üzr istəyirəm, yəni ciddi nətər yəni ömkür. Gəlmə! Ha, bəs qeyri ciddi, ha, çəkmə. Cərimə 500 manat. Hə, mən 500 manatım olsa parkda bir üzrə qararam. Çəkmək nədir? Hələ burada biri var. Ay, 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 ay. Alüminium sözünə... Azərbaycanda nifrət var. Bu da sözdə, yazıqdır, leksikada deyanıb da. Al, minimum. Köhnə avtovağzalda. Al, minimum. Baba, hiç al, minimum, yaz. Hələ biri var. Al, minimum. Yəni, minimum orada al var. Maksimum nədir bilinmir? Çay. Dəstgahı. Nə gözəl sözdür. Çay. Dəstgahı. Dəs kahı da var salat üstündə verilən. Biri var Şors küçəsində, şokdayam da, çay, dəzgahı. Nərimandaydı, yan doğrayıram.
Ben Nəlbəkirə deyən vid deyirəm, ay niyə də? Dəzgah nədir? Ha, kafiyə, ofisantka, möhtəcədə qız. Yəni, nə bravo, ha? Ofisantka transvestitdir bəyə, az qız, özə tələb olunur 11 dənə nida. İçəridə 4 dənə kişi yanım, az gəl, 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 hanı tə, ofisantka, gəl, niyə, nida niyə? Günəşlidə yazdım, üzr istəyirəm. Çəkmə və ayaqqabılar. Çəkmə var. Var, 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 lüboy razım. Ayaqqabı yox, tarıb, eyni şeydir də. Buna bax. Çox-çox üzr istəyirəm xanımlardan. Kişilər heç kim saymır da. Tuvalətdə oturmaq və batırmaq olmaz. Tuvalətdə oturub oranı batırmadınsa, ora kitabxanadır da hesab edir. Bu heç nədir? Ayaq yolu da... Ekstraordinar yazılar var, qardaş. Gör nə yazdı. Deyir ki, ey anasından bir xəbər. Nəsimi istəyirdi, ey dili qafil. Ey anasından bir xəbər. Evlərində ayaq yolu olan, vergül. Şəxsiyyətinə, mənəviyyətə və kişiliyinə hörmət edən, vergül. Özünü tanıyan şəxsiyyət. Öz müqəddəs məqsədinə çatdıqdan sonra, müqəddəs məqsədə ki... İşini həll etdikdən sonra zəhmət olmasa suyu çək. Əks halda söyüş və qarğış yiyəsi olacaqsan. İmza, Baçok. Gecə simeninə, inana simeninə, hər işi bacaran işçi tələb olunur. Malikardasın. İşdəyəm. Nə qarırsan? İşlə məşğul. Nə işlə? Nə oldu? Nətəliyəm, nə deyilər eləyirəm. O, nətəliyəm, hər iş ya kişi. Qam, bur, gen, defislə, gen, saçıqa belə deyəlim. Yox, siz nəyə alqışdırsınız, yəni yaxşıdır? Bər, çıxılsın, bər. Bər, bər, belə, salam, salam, iki dəvə, hansı bu, ikimiz də, bər, bər. Üzün qırxılışı, başın yuyuluşu, saçın kəsilişi. Burada söhbət əlilişdir, dəvələşdir. Mən bir şeyə xahiş edirəm. Azərbaycan dili doğrudan da gözəl dildir. Heç olmasa, elə yazaq ki, özümüz gedəndə belə eləməyək. Belə eləməyək, utanmayaq. Stand-up show üçün Nofəl Şahların oğlu. Düz yazın, nə onu? Çox sağ olun, çox sağ olun, Nofəl. Əslində, Nofəl çox qaraqlı bir mövzuda toxundu. Moda, dəbli hamiləliydi. Hamımız... Bilirik ki, son vaxtlar çox maraqlı bir moda var oğlanlar arasında. Mən göstərəcəm, indi şalvar, bax belə. Görmüşsünüz belə şalvarlar, yəni burada, ortada. Əslində, mən başa düşürəm, modadır. Təbii ki, bizim vaxtımızda da belə bir moda olub. Amma onda bizim 2 yaşımız var idi və bu ancaq qarşıqa çatmadığımıza görə idi. Mən növbəti stand-up-ımızı bura dəvət eləmək istəyirəm. Sizin alqışlarınızla Ramiz Hüseynzadə. Axşamınız xeyr olsun. Maşallah. Dostlar, tanışlar, tanınmış simalar buradadır. Hamınızı salamlayıram. Bax, hal-hazırda əlinizi qaldırın. Kim Facebookda var? Normaldır, qaldırın, utanmayın. 1, 2, 3, 4, siz də varsınız. Bunlar elə dəqiqləşdirə bilmirlər. Facebookda adma klasikdir. Sən adma klasikdəsən. Bir sual verim. Adma klasikdə neçə dostum var? Amma düzünü denə. 30. Bizim operator Məmməd ağa. Neçə dostum var Adna Klasikdə? 167. Sizin sinifiniz Bezrazmer idi. Yəni Adna Klasikdə sinif uşaqları üçündür. Yəni bunlar birinci sinifdən 11-ci sinifə qədər hamısı bir sinifdə oxuyurdular. Ümumiyyətlə bu mövzuya niyə toxundum? Bax, mən ümumiyyətlə 5 alanda sinifdə mən sevinmirdim, amma atam çox sevinirdi. Rüblikdə 5 alanda atam yiyib içmək də vermişdi. İndi Adna Klasikdə 5 plus havayı bir şeydir, pulnandı. Düz məktəblərdən də pulnandı, amma kimin Facebookda 2 profili var? İndi siz əlinizi qaldırın. Qardaş yandırdı özünü. Var. Dəqiq 2 profildir, biri qız adı ilə, biri oğlan adı ilə. İkisi də oğlandı. Kimin Facebookda, səndə də var, qardaş fikirləşdi deyə, mən də qaldırmı. Kimin Facebookda profilində Brad Pittin şəkilidir?
Sən bax. Xəbərin olsun ki, bax sənə görə, ümumiyyətlə bizlərə görə Angelina Jolie hər səhər Facebook səhifəsini açanda şoka düşür. 15 min dənə Brad Pitt görür orada. Və niyəsə görə bu 15 min Brad Pittin 80% Qafqazdandır. 20% niyəsə görə Azərbaycandandır. Yəni bir nəfər indi səhnədə durub, narahat olmayın, mən də Azərbaycanlıyam. Bu normal şeydir. Qoyaq bir qırağa. Facebook çıxandan mobil operatorlar qan ağlayır. Yəni biz bir-birimizi artıq telefonla təbrik eləmirik. Düz deyirəm? Facebookda təbrik eləm, standart göndərdik. Mən üzr istəyirəm hamınızdan, ailəliyəm. Ayın 8-i, sentyabrın 8-i ad günümdür. Yadınızda qalsın da. Niyə gülürsən ki? Sentyabrın 8-i yuxudan durdum, dedim indi məni təbrik eləyəcəklər. Dinlənmədim. Təbrik gecikirdi nəsə, dedim sürpriz hazırlayırlar yəqin. Ayın 9-u dinləndim. 9-u dinləndim ki, bəs mənim ad günüm idi axı. Mənə belə bir cavab gəldi. Bəs dünən mən sənə Facebookda atkırtka göndərdim, görmədin? Normaldır. Martın 8-i bir şuba tapdım Google-da. Onu hələ belə göndərmədim. Qəşək ürəklə, zadla göndərdim. Facebook-dan göndərdim. Amma biraz keçdi üstündən, küstülər məndən. Doğrusu şubanı almaq oldum. Və üstəlik paltar yan maşından. Nəysə, bax, Facebook-da təq eləyirik. Bir-birimizi təq eləyirik. Hamımız da bezirik bundan. Kim hara gedir, kim neynir, hamısını yazır Facebook-da. Mənim bir dostum İrana gedirdi bayramda. Cəmaat bayramı İrandan bura gəlir, bu İrana gedirdi. Deyirdi ki, orada boşluq olar yəqin. Deməli, bu İrana gedirdi. Səhər gördüm, status yazıb. Bakı, mən səni tərk edirəm. Üç dənə də nida qoyub. Üstündən iki saat keçdi, bir dənə də status yazdı ki, səlyanda yemək-yeməyin ləzzəti tam başqadır. Yazdım, nuş olsun, qardaşım. Üstündən 2-3 saat da keçdi, bir status da yazdı, başa düşmədim. Fars əlifbası ilə idi çünki. Amma başa düşdüm ki, bu artıq İrandadır. Bu İrandadır. Bax, şəkillərdə kimi təq eləyirlər, göndərirlər, əsəbləşirsiniz. Boş-boş şəkillərdə. O heç, o haqda danışacağım. Qoyun məsələsi. Ümumiyyətlə götürək Novruz bayramı. Niyə görəsə məni həmişə təq eləyirlər, həmişə mən səmənin üstündə olam. Əslində mən otu sevirəm, amma o otu yox. Başa düşdülər, çatdı. Qoyun üstündə, 127 dəfə qoyunun üstündə təq eləyiblər məni. Əslində mən qoyunu sevirəm, amma o dərəcədə yox. Bir qız var dostluğumda, adını deməyəcəm, çünki Azərbaycanlısınız, amma dostluq göndərəcəksiniz ona. O ilə status yazmışdı belə. Heç kəs gedməsin, dostlarım, birazdan qayıdıram. Və, üzr istəyirəm, ayaq yolunun şəkilini qoymuşdu. Əslində, mən o qızı çox istəyirəm, amma o şəkil dərəcəsində də yoxdur. Sonra təq eləyirlər belədiyədə, ham risofqalıq eləmək istəyir Facebookda. Bir dostum var, öz dostu ilə təq eləyib. Biz hal-hazırda Cümeyradayıq. Səviyyə, Cümeyradadır. Və altda yazılıb, Nafisınla Vozli Sumqayıt. Mən özüm Sumqayıtda yaşayıram. Düzdür, bizdə Cümeyrə var Sumqayıtda, amma biz ona Şakanın çayxanasına deyirik. Çünki orada bir oğlan oturub, Cümeyrə sifəti var onda. Yəni o bina boyda sifəti var. Facebookda razborkalar var. Açığı. Bir oğlan qıza patxod eləyir. Mənasız bir patxod eləyir. O qızın oğlanı, sonra bu oğlanı tapır. Bu oğlan əsəbləşir, ona piçaq göndərir, obrısı qan şəkili göndərir. Yəni, bunlar bir-birini piçaqlayırlar, məclisi yola verirlər və hamısını Facebookda eləyirlər. Qurban olun, bu Facebook nədir axı belə? Və sonda, Azərbaycan dilində kimin Facebooku var? Yəni, kim Azərbaycan dilində işlədir? Mən də bir günlə istifadə elədim Azərbaycan dilində. Axşam keçirdim, dedim ki, milli dilimizdə, qoy Azərbaycan dilində olsun. Səhər durdum, açdım Facebookmu və belə bir məktub gəldi. Səbuhi Bayramov sizi dürtdü. Bu mənə bəs elədi. Açığı bu mənə bəs elədi. Amma buna baxmayaraq, gəlin, hamımız Azərbaycan dilində işlədik və bir-birimizi dürtək. Çox sağ olun, Ramiz Seyzadə xüsusi olaraq sizin davuşun. Salam, əziz tamaşaçılar, bir də salam deyirəm sizi. Mən bu günləri çox gözəl və aktual bir mövzu haqqında danışmaq istəyirəm sizə. Ölüm. Yəni, Allah gecindən eləsin. Əziz tamaşaçılar, bildiyimiz kimi ölüm aktual bir mövzudur. Mənə maraqlısı isə ayrı-ayrı insanların ölməmişdən qabaq dediyi sözlərdir.
Yəni ölməmişdən qabaq dediyi sözlər. Yəni deyib ölüb. Məsəl üçün. Görürsən bundan hansı nə ol, hansı fazadır? Ha burdan. Ha burdan nərəm də tullanar. Nəsə burnuma qan iyi gəldi. Ayda, ayətdə sən mikrofon açıq qalıb. Ha, mən baksiyor, maksiyor ərrəmrəm. Ha, birdən itlər açıq olar. Ha, sözünün canı. Ha, bu bomba olsaydı çoxdan partlayardı. Qaqa, sən başın idi o. Ha, milyon nəfə baş salmışam, heçsə. Min alanmış ərazidə pambıq kimi gəzmək lazımdır. Ha, birdən ölüb eləyərəm. On, demirəm, ver qırağa saxla. Ha, narahat olmayın, ev uşaqlığım alt belində keçir. Məni bura çağırmaqda məqsədiniz. Əylə silah doldururlar, hə? Ə, demirsən, əlində asılıb eləyər. Ver bura. Ə, tapdım qaz yardan gəlir. Zajqalkanı ver. Ə, bu nərdivan çürükdür. Ə, sox, soxmayan kişidir. Hə, deyirəm, adam burdan yıxılsa cırıq-cırıq olar. Bu şimşəkdən heç gözüm su içmir də. Və sonda mən Nəbi İsmailov. Tamaşaçılarımız, onu demək istəyirəm ki, çox sağ olun ki, bugün bura gəldiniz. Sizə təşəkkürümüzü bildirir. Həqiqətən hər birinizi burada görməyimizə ayrı halda çox şadıq. Və ümid edirik ki, bundan sonraki stand-up konsertlərdə siz burada olacaqsınız. Region TV-nin tamaşaçılarına isə onu demək istəyirəm ki, düz bir həftədən sonra görüşərik. Sağ olun!